Brüsseldə keçirilən NATO Xarici İşlər Nazirliklərinin 2 günlük görüşünün əsas müzakirə mövzusu da Ukraynada Hərbi İttifaqın 75 illiyinə təsadüf edən toplantıda bu münasibətlə mərasim keçiriləcək. Bildirilir ki, görüşdə nazirlər NATO'nun 100 milyard avroluq 5 illik fondunun yaradılması təklifini və Ukraynaya hərbi dəstəyin uzun müddətli əsasda göstərilməsi məsələsini müzakirə edəcək. Həmçinin iyulda Vaşinqtonda keçirilməsi nəzərdə tutulan sammitə hazırlıqla bağlı fikir mübadiləsi aparılacaq.